İran artıq hava məkanını bağladı, dəyərli tamaşaçılar. Günün əsas xəbərlərindən və bu saat olan ən önəmli məlumatlarından biri budur. İran hakimiyyəti ölkənin mərkəzi, qərb və şimal qərb bölgələri üzərindəki hava məkanının əhəmiyyətli bir hissəsini bağlayıb, bu barədə Tovar.ru xəbər yayıb. Eyni zamanda Amerika Dövlət Departamentinin rəhbəri Antony Blinken Tehranın yaxın 24 saat ərzində İsrailə zərbə endirməyə hazır olduğunu bəyan edib. Bundan əlavə, İran hava yollarına Tehran ərazisində gözlənilən GPS fasilələri ilə bağlı xəbərdarlıq edib və ölkənin qərb, cənub-qərb, cənub və mərkəzi bölgələrindən uçan təyyarələr üçün alternativ marşrutlar tapmaq tövsiyə olunub. Bu da verilən məlumatda qeyd edilir. Beləliklə, İran hava yolları artıq GPS fasilələri ilə xəbərdarlıq edir. Eləcə də alternativ marşrutlar tapılması tövsiyə olunur. Bütövlükdə isə ölkənin həm mərkəzi, həm qərb və şimal qərb bölgələri üzərində hava məkanının əhəmiyyətli bir hissəsini bağlayıblar. Son məlumat həm də ondan ibarətdir ki, dəyərli tamaşaçılar, artıq İranda hal-hazırda artıq atılan addımlar nəticəsində həm də hava döyüş, deməli, hərbi hava qüvvələri və eləcə də aviasiya yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib. Bu, İran Today-in yaydığı məlumatdır. Belə ki, İran hava sahəsini, səmasını tam bağladıqdan sonra həm də hərbi hava qüvvələri və aviasiya yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib və indi İranın İsrailə raket zərbələri endirəcəyi gözlənilir.